Ermənistanda baş verən daxili böhranın səbəblərindən biri də məğlub olan erməni ordusunun əslində savaşmaq gücündə olmamasıdır. Buna görə məhz hakimiyyəti günahlandıran xalq deyil ki, döyüşməyə qadir olmadığınız halda niyə övladlarımızı müharibəyə göndərdiniz? İtkin düşmüş erməni əskərlərinin valideynləri Müdafiə Nazirliyinin qarşısında toplaşsalar da, övladları hardadır sualına cavab ala bilmirlər. Əskərlərdən birinin valideyni general-mayor Andranik Makaryanın döyüş yerindən qaçdığını deyib. Generallar döyüşdən qaçırsa, əskərlərimiz nə etsin deyə jurnalistlərə ürək sözlərini deyib. Arsen Abkalyanin, komandirin, zastavi tanım, bizi tanır. Bizim əskərlərin komandiri Arsen Abkalyan general Andranik Makaryana deyib ki, axı döyüşmək üçün bizim kaskamız, branjiletimiz, heç nəyimiz yoxdur. O isə deyib ki, siz gedin, mən arxanıza hər şey təşkil edəcəm. O bizim uşaqları öz əli ilə elə bil quyuya salıb. Sonra onların arxasınca gedəndə görüb ki, 50-60 nəfər bizim əskərimiz 500 nəfər Azərbaycan əskəri ilə üz-üzə qalıblar. Və o yolunu dəyişib, geri dönüb. O qaçıb. Əgər general qaçırsa, bizim əskərlərimiz və komandir nə etsin? Generala sual veriblər ki, niyə belə etdin? Cavab verib ki, əgər mən ora getsəydim, məni vuracaqdılar. Və sonda sizə kim məlumatları ötəcəkdi? Bu general sözü deyil, çobanın sözüdür. General belə cavab verməz, çoban belə deyər. Əskərlərimizin qərargah rəisi Omik Kasparyan olub. Soruşuram, indi bizim uşaqların aqibəti necə olacaq? Hərbi polislərə bizim uşaqları atıb qaçan generallar deyib ki, onların yanına getməyiblər. Qorxublar ki, uşaqlar onları vuracaqlar. Bəs necə olur ki, sən cavan-cavan uşaqları yığıb aparırsan polimetin qabağına? 18-19 yaşlı oğullarımızı aparsan, onlar qorxmur. Bəs sən kimdən qorxursan? Ey həmvətənlərim, uşaqlarımızı bunlara verməyin. Türklər dörd bir tərəfimizdədirlər. Mən oğlumla axırıncı dəfə oktyabrın 20-sində danışmışam. Bizim generallar çobandılar. Generali çobanı padaşan, general, generalni yeqrotur. Bu erməni kişi kimi yüzlərlə erməni hərbiçilərinin valideynləri hər gün mitinglərə qoşularaq suallarına cavab axtarırlar. Lakin hələ ki, onlara övladlarının öldüsü və ya qaldısı haqqında məlumat verən yoxdur. Günay Namazova, Baku TV.